İmam Zeynalabidin Aleyhisselam fiqh, əxlaq, tarix, dua mövzularında yüzlərlə kəlamı və hədisi vardır. İmam Zeynalabidin Aleyhisselamın bildiyimiz kimi 54 duadan ibarət olan Səhvi Səccadiyə adlı möhtəşəm bir kitabı bizim əlimizdədir ki, bizə əsas 3 kitab ki, bizdə belə də dəyərlidir, fərqlidir, Qur'an-ı Kerimdir. Ondan sonra Əxul Qur'an deyilən Nəhcül Bəlağədir və Uxtul Qur'an deyilən Səhvi Səccadiyədir ki, deməli, Əhl-i Beytin Zəburu adlanır. Zəbur kitabı ki, bilirsiniz ki, ilahi nəğmələrdən ibarət idi Davud Aleyhisselama gələn. Əhl-i Beytin Zəburu da Səhvi Səccadiyə adlanır ki, çox mükəmməl dualar var. Yəqin ki, oxumusuz, 54 duadan ibarətdir. Mükəmməl dualar, kəlmələr var. İnsan baxır ki, həqiqətən bunu adi insan deyə bilməz. Adi insan düzün qoşub bu kəlmələri deyə bilməz. Və ondan sonra İmam Əleyhisselamın hüquq risaləsi. Hüquq risaləsi var ki, orada hər bir müsəlmanın başqaları qarşısında daşıdığı vəzifə və hüquqlar əks olunub. Burada insanın Allah qarşısında, özü və bədən üzvləri qarşısında, valideynləri, övladları, həyat yoldaşları və xidmətçiləri, qohumları, qonşuları, dostları və şərikləri üzərində olan haqlar hamısı bir-bir ayrı-ayrılıqda bəyan edilib. Hökümdarla rəiyyətin, müəllimlə şagirdin, hətta borc verənlə borc alanın arasında olan vəzifələr hamısı orada qeyd olunmuşdur ki, o da kitabın necə mükəmməl bir dəyərə sahib olduğun və insan üstü bir. Yəni, bu cür kitablara nə deyirlər? Xüsusən Nəhcül Bəlağə haqqında deyirlər ki, Allah kəlamından aşağı, bəşər kəlamından yuxarı sayılır.